Salam uşaqlar. Mən bu videomda sizə qeyrüzöv birləşmələr arasında genetik əlaqə mövzusunun test topludan testlərini işləyəcəm. Birinci. Hansı reaksiyalarda X mürəkkəb maddədir? Biz baxırıq reaksiyalara. İki üsulla gedə bilərik. Birinci üsul atomların sayına görə, ikinci üsulu isə bildiyimiz reaksiyalara görə. Birinci üsula baxaq, atomların sayına görə. Burada 2 dənə karbon var. Burda isə bir dənə karbon var. Deməli, x-in tərkibində bir karbonu var. Baxırıq oksigenin sayına. Burda 2 dənə oksigen var, amma burda oksigen yoxdur. Ona görə deməli, x-in tərkibində 2 dənə oksigen var. Onda məddəmis CO2, yəni karbon qazı. İndi keçək ikinci reaksiyaya. İkinci reaksiyada da yenə də atomların sayına görə və ya xod bildiyimiz reaksiya. Bu reaksiya qeyd edeyim ki, Natrium peroksiddən natrium oksidinin alınma reaksiyasıdır. Çünki biz bilirik ki, natriumun üzərinə oksigen gəldikdə natrium peroksidi alınır. Bəs biz natrium oksidini necə almalıyıq? Natrium oksidi almaq üçün isə natrium peroksidinin üzərinə natrium gəlirik və natrium oksid alınır. Və xımız olacaq natrium peroksid atomların sayına görə isə 4 dənə natrium var burada. Burada isə 2 natrium var. Deməli x-ın tərkibində 2 natrium olacaq. Baxın, 2 natrium və 2 dənə oksigen var və burada oksigen olmadığına görə elə 2 dənə oksigen də yazırıq bura. Elədir natrium 2O2. 3-cü reaksiyaya baxaq. X natrium olacaq. Çünki natrium üzərinə su gələndə Natrium hidroksid qələvi və hidrogen alınır. Qələvilərin alınma reaksiyasıdır bu reaksiya və x olacaq natrium. Deməli 1 və 2 bizim cavabımız olacaq çünki burada deyir ki x mürəkkəb maddədir. İkinci suala baxaq. Natriumun üzərinə hidrogen gələndə natrium hidrid, natrium hidridin üzərinə su gələndə natrium hidroksid və hidrogen alınacaq. Hidrogen karbon gazının reaksiya girmədiyinə görə, əslində reaksiya girir, amma bizim maddələrimizin içində sonda həmin o reaksiya alınmadığına görə biz natrium OH götürəcəyik. Alınır natrium 2CO3 natrium karbonat. Natrium karbonatın üzərinə də karbon qazı su gələndə, bax bu karbon qazı su elə karbonat turşu deməkdir. Ona görə alınacaq natrium H CO3 natrium hidrokarbonat 2 mol. Cavab olacaq D variant. 3-cüyə baxaq. Natrium xlorun su ilə elektrolizindən 3 məhddə alınır. Natrium hidroksid, xlor qazı və hidrogen qazı. Burda x-ımız çox güman ki, hidrogen olacaq. Natriumun üzərinə H gələndə natrium H, natrium hidrid alınacaq. Natrium hidridin üzərinə su gələndə 2 manatda alınacaq natrium OH və H2. Və biz yenə də H2-ni götürəcəyik H2-nin üzərinə mis oksid gələndə hidrogen misi redüksiya eləyəcək, redüksiya edici xüsusiyyət göstərəcək və misi çıxaracaq. Deməli z-imiz H2 olacaq. 4-cü. KOH və H2SO4 ilə reaksiyaya daxil olan maddələri müəyyən edin. Həm əsas və həm turşu ilə reaksiyaya girən maddələr amfoter xassəli maddələrdir. Amfoter xassəli maddələri variantlardan tapmaq üçün biz amfoter xassəli olmayan maddələri çıxdaş eləyə də bilərik. Məsələn, turşu oksidi çıxdaş eləyirik, turşunu çıxdaş eləyirik, çünki turşu oksidi ilə turşu turşu ilə reaksiyaya girmir. Kalsium oksid əsas oksidi çıxdaş eləyirik. Bir də burada ferium 2 oksid, ferium 2 oksid əsasi oksiddir. Amma ferium 3 oksid, amfoter oksiddir. Onda cavabımız olacaq A variantı. 5. Natrium nitrat temperaturda parçalanır natrium nitritə və O2-yə. Güclü metalların nitratları parçalananda metal NO3 parçalananda metal SO2 və oksigen ayrılır. Və oksigen də kükürtlə reaksiya girəndə SO2 ayrılır. 6-cı. Fe2O3 üzərinə hidrogen gələndə hidrogen redüksiyə dedicidir və dəmiri çıxdaş edəcək və yerdə qalacaq H2O. Su da sinklə reaksiya girəndə əlbəttə ki, əsas alınmayacaq, oksida alınacaq, sink oksid və H2 Amma biz yazsaq ki, natrium üzərinə gəlirik H2O, onda alınacaq natriumOH və hidrogen. 7-yə baxaq. Amonyum nitrat temperaturda parçalanır azot bioksidə və suya. Su da adi şəraitdə temperatur olmadığına görə, adi şəraitdə xlorla reaksiya girəndə HCl və HCl o alınır. Hipoxlorit. 8 Natrium OH turşularla reaksiyaya girir, turşuları çıxdıq, yəni bunlar ola bilməz. Amfoter oksidlərlə reaksiyaya girib duz və su əmələ gətirir, bu da ola bilməz. Əsas oksid, əsaslar əsas oksidlərlə reaksiyaya girmirlər. Cavab olacaq maqnezium oksididir. 9-cu. Asetat turşusu X ilə reaksiyaya girib su və Y əmələ gətirir. Ola bilər ki, bu variantlarda Asetat turşusunun reaksiya girdiyi maddə olsun, amma su əmələ gətirməsin. Kalsium oksidlə reaksiya girir, su əmələ gətirir. Dəyişmə reaksiyası natrium OH-la da girir, su və duz əmələ gətirir. Kalsium gələcək hidrogenin yerinə və yaxud natrium gələcək hidrogenin yerinə. CH3OH-da su və efir əmələ gətirəcək. Mis hidroksiddə də su və duz əmələ gətirəcək. Amma A variantında xlor ikidə su və duz əmələ gətirmir. Su ümumiyyətlə əmələ gəlmir bu reaksiyada. A variantı. Deməli xlor burada hidrogenin yerinə gələcək və asetat turşusunun xlorlu birləşməsi əmələ gələcək. 10-cu suala keçək. Gümüş nitrat temperaturda parçalanır, NO2 oksigena və gümüşə az aktiv metalların nitratları parçalananda metalın özü NO2 və oksigen əmələ gəlir. Gümüş H2SO4 ilə reaksiyaya girəndə gümüş sulfat, su və SO2 əmələ gəlir. Gələn videomda görüşənərik.